Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Rusiya Prezidenti Vladimir Putin ötən gün Maliyyə Naziri Anton Silinov və Milli Bankın sədri Elvira Nabubillina olan görüşü də uzun masa arxasında olub. Öz hökumətinin üzvləri ilə də bu qədər məsafə saxlaması, fiziki olaraq onlardan gen dayanması Putinlə bağlı müəmmaları artırır. O, nədən ehtiyat edir? Bu psixoloji durumlardan asılıdır, yoxsa bir ölkə liderinin müharibə zamanı gördüyü ehtiyat tədbiridir. Qeyd üçün yada salaq ki, 2-ci Qarabağ savaşı zamanı Azərbaycan Prezidenti İlham Əliyev 44 gün içində dəfələrlə xalqa yaxın ünsiyyətdə oldu. Nə hökumət üzvləri, nə jurnalistlər, nə də əhali ilə bu qədər məsafə saxlamağa ehtiyac hiss etmədi. Bəs Putində nə baş verir? Hərbi psixoloq Azad İsazadə Yeni Sabah Nöqtəz açıqlamasında deyib ki, Putində ağır formada COVID fobiyası mövcuddur. Pandemiya başladığı gündən bütün dünyada insanlar arasında COVID fobiyası, yəni virus qorxusu faktı ilə rastlaşmışıq. Mənim fikrimcə, Putində də ağır formada COVID fobiyası mövcuddur. O sadəcə yoluxmaqdan çəkinir. Bu psixoloji bir amildir. Psixoloqun sözlərinə görə uzun masalar sırf qorxu ilə bağlıdır. Amma bu, məntiqdən uzaqdır. Orada məntiqli bir hərəkət yoxdur. Ümumiyyətlə, fobiyalarda məntiq olmur. İnsan sadəcə qorxur, panik vəziyyətə düşür. Mənə elə gəlir ki, uzun masalar insanlarla ünsiyyətdən çəkinmək sırf qorxu ilə əlaqədardır. Azad İsazadə qeyd edib ki, Putin uzaq məsafədə özünü psixoloji olaraq daha komfort hiss edir. Suiqəstdən də qorxur, lakin suiqəstdə məsafə təsir etmir. Onu ayrı formada da edə bilərlər. Suiqəstdə qarşı başqa tədbirlər görülür. Görünməyən təhlükəyə qarşı qorunur. Bundan öncə Lavrovla da, Şoyqu ilə də məsafədə görüşüb.